Yaşayışımız yoxdur da. Gəlin gedək, çəkin 56 bin var. Bura sığınacağımızdır, bizim qonşu verib sığınacağı. Yazığı gəlir, bu yaşlı kişi bizə sığınacaq verir. Bizim yaşam yerimiz yoxdur. Deməli biz nətər dövlətdə yaşayırıq? Bir vətəndaş haqqını, hüququnu tələb eləyir ki, mənim yaşamağa yerim yoxdur. Bu təbii fəlakətdən mənim evim batır gedir, çökür, su çıxır. Biz orada yaşamaqdan artıq xəstəliyə tutulduq. Revmatizma, ayaq xəstəliyi, ciyər xəstəliyi, baş ağrıları. Məcbur olduq oranı tərk elədik, çıxdım. Bunu gedib mən icra başçısı İlqar Abbasovdan tələb eləməklə polis belə zorakılıq eləyər qadına, qıza, xəstəyə. Bu harda belə bir qanun var? Ona görə də mən çox qorxu içindəyik. Biz polisin təzyiqi altındayıq. Bizə yardım eləyin. Kömək sizə sığınacaq vermiş şəxsə polis tərəfindən hər hansı təzyiq olmuyor. İndi ki bu dəqiqə bunu biraz onlara apardılar. Deyir ki, böyük vətən müharibəsinə ailəsi. 41-45-in. 41-45-in ailəsidir bunlar da. Yəni uşaqlar. Sizə polisdən, siz bu ailəyə sığınacaq verin. Sizə polisdən hər hansı bir demədilər ki, məsələn, bu ailəni çıxarın. Yox, o var da. Mənim öz evimdir. Mən kimə istərəm verərəm. Və sizə nə dedilər orada? Yox, mənə başqa, mənə heç nə. Çünki mən bu kəndin xəlifəsiyəm. Mən kəndi yaxşı tanıyıram. Yəni cəmaət də məni tanıyır. Yəni hörmət edir. O məndən bir iki nəfər ləvi ki, bankirləri, borcları var. Onların bəs siz soruşmadınız ki, niyə bu ailənin üstünə gəlirsiniz, onları təzyiq edirsiniz? Deməyinə dedim, nöşdümürəm. Deyirəm, yəni deyə bilir, aparır. Yox, nöşdüm mən kömək. Yəni deyirəm, bunlar uzaqlanı istəyirlər ki, bunlar bəs nə cavab verirsiniz? Evləri zadır. Gediblər icraya, icra da ki, bunları məsəl salıb yola, dedi ki, yəni bizdik o. Fövqəlalı və nazirliyə deyiblər, gəlib baxıb çəkirlər. Həmin bayaq, indi gedərəm, üstə göstərim o evi, o evdə yaşamam mümkündür orada. Yəni, sonra nə bilim, yoldur, nədir, gəlib baxırlar ki, burada sürüşmə var, yoxdur. O sürüşmədən gedmir, söhbət evdən gedir. Biz gözləyəcək ki, burada haçaq sürüşmə olacaq, ev yıxılsın, deməli yıxılsın, qalmalısın, ölüm. Yəni bu söz. Yox, heç orada ev var, bir yerdən bir daxmadır. Gələyin, indi bir dənə baxıb deyil. Nə hamamı var, İlqar Abbasov elə yerdə yaşayar. Nə məmurdur, nə olsun, nəyə yekəxanalıq eləyir? Ona bu ixtiyarı kim verir, bu statusu kim verir ona ki, sən sadə sıravı vətəndaşa, kasıb kimsəsiz bir vətəndaşlara sən yuxarıdan aşağı bax, yekəxanalıq elə, onun şikayətini təmin eləmə, ona yardım eləmə. Elə siz yaşayın, siz milyonları götürün, sərvətlərimizi əlimizdən alın, biz də bataq, çökək, mitinglərə də çıxanda bizi bax belə susturun, aparın, işgəncə verin polisin əli ilə, döydürün, söydürün, oturdun yerimizə. Mən 41-45-in dul qalmış həyat yoldaşım, belinə qədər vuruşan kişi 57 il sokarda bunun stajı olub. Mən onu ilə ailə qurmuşam da. Mən elə fəxr eləyirəm ki, vətən torpaq uğrunda vuruşan bir kişi ilə ailə qurmuşam. Mən cinayətkarla, ağır bir cinayət eləyən kişi ilə ailə qurmamışam ki, mən utanım. Siz utanın ki, bu vətəndaşların haqqını yeyirsiniz. Girmişsiniz bu vətəndaşların haqqına necə lazımdır? Zığda torpaqları satdılar, yedilər. Bizə ayırmışdı onu prezident. İndi də Dədə Qorquddan ayrılıb bizə torpaq. Onları satıb parta-parta yeyirlər. Bunlar hara yığır kisə-kisə pulları çürüyüb? Bizə də verin də o pullardan. Biz də dolanaq çıxmayaq mitinglərə. Bu qədər kasıb var bəxtəvərliyindən, xoşbəxtliyindən, xoş günündən çıxmır mitinglərə. Hamısının dərdi var, ağlayırlar. Hətta çörək tapmayanlar var. Nə pensiya ala bilirik, nə sosial yardım ala bilirik, nə evimiz var. Bu adam nə etməlidir bu vətəndaş? Bax, nə eləməlidir? Çıxmasın, sustun, otursun. Bu gün sizdən nə tələb elədilər? Nə müalicəmiz var? Sizdən nə tələb elədilər? Tələb eləyir ki, gəl gündən aparıram səni upravleniyə, Suraxanı polis idarəsinə. Məni gəni gülə-gülə çağırır. Keçən səfərdə gülə-gülə Allahdan başıma apardı, elə oynasın. Səbəb kimi nə göstərirlər? Rəsmi sənət təklif eləyir. Yox, rəsmi sənət istisnasız gəlir əli boş. Hətta qapı açıq olsaydı, promo içəri girəcəkdi. O, Azər Nəsirov. Bax, o qədər qorxmur. Bilmirəm, dalın kimə güvənib o. Kim dalında onun durur, o belə öz başına alır. Səbəb nə göstərir? Sənət heç nə göstərmir. Səbəb. Səbəb deyir ki, Suraxanı polis idarəsinə gəlin, gedək sizi rəis çağırır. Da demir. Deyirik nə səbəbə, nəyə görə? Çağırır da, keçən səfərdə hel elədi, apardı bizi. Nə günə qoydurdu. Söyüdür. Siz rəsmi sənə tələb elədiniz onlarla, çağırışla bağlı, rəsmi çağırışla. Vermir, deyir nə rəsmi. Mən deyir, ürəyim istəsə, mən gəlib belə eləyərəm. Mən sahəm üzrə polis mayoruram. Siz kimsiniz ki, sizə mən sənət verim? Mən deyir, ancaq bir dənə rəisimdən çəkinə bilərəm. Belə sadə vətəndaşdan yox. Qanun bizim əlimizdədir, istədiyimiz kimi pırradırıq, oğruları istədiyimiz kimi pul alıb buraxırıq, and olsun onlar, narkomanların oğrularının əlində səhərəcən yata bilmirik, zıq doludur, zıqı basıb, günün gün orta vaxtı qadınların başına oğru daşı vurur, əlindən sumkasını alır, oğruyur, buna polis göz yumur, mən gedib haqqımı tələb eləyirəm, gələr mənim sürüdür xəstə uşaqlarımla, aparır üç qızımla, polis bölməsində mənə zorakılıq eləyirlər, məni söylər, təhqir eləyirlər balalarımla.
Sizin media orqanlarına şikayətinizdən sonra neçə dəfə gəliblər bura təxminən? Elə bu gün gəliblər. Bu gün gəliblər. Bir dəfə gəliblər bu gün. Bəli. Bu gün 2 dəfə gəlib. Hə. Artıq biz çox əsəbiyik. Allah and olsun. Təzyiqim də qalxıb, şəkər xəstəsi uşağım narahatdır. Şəkəri düşür həyəcandan, qorxudan. Qalxır, bizə yardım eləyin. Mən səsimi bütün dünyaya, fəryadımı bütün dünya eşitsin. Mən haykırıram, dünya liderlərinə bizə kömək eləsin. Polis vəhşiliyi var Azərbaycanda. Biz görmədiyimiz şeyləri gördük bu Azərbaycan. Biz Suriyaya belə göz ucu baxırdıq. İndi bizim başımıza gəlib o. Bizi niyə döydürür polisə? Niyə işgəncə verdirir? Haqqımı tələb eləməliyəm də. Kasıbam da. İmkanım yoxdur. Yaşaya bilmirəm, yeyə bilmirəm, geyinə bilmirəm, müalicə elətdirə bilmirəm. Xəstə uşağımı birinci tip şəkər xəstəsidir. İkinci qrup əlir. Mən apardım keçən səfər Respublikanski onun qanundan götürdülər 2 qram. Məndən 20 manat pul istədim. Mən verə bilmədim, onun cavabını mənə vermədi o. Hansı ki uşağımın qanı aşağıdır. 2 qram götürür damarından. Mənə onun cavabını vermir ki 20 manat ver. Biz buna görə etiraz edirik də. İlham Əliyev, mənim prezidentim sənsən. Sənə səs verdim. Bəs belə şeylərə görə millət tökülüb də mitinqlərə. Millətin marağı var. Belə çıxsın gündə avaraçılıq olsun. Ay bizim nəyimizə lazım biz bu yollarda qalaq. Bizim haqqımızı, hüququmuzu ver, tələb eləyirik. Bizim istədiyimizi ver. Dövlətin xəstəxanaları, poliklinikaları pulsuz olsun. Millətinə yaxşı xidmət eləsin. Məmurlar yaxşı xidmət eləsin. Biz də çıxmayaq da mitinqlərə.